Hadi sabahın xeyir, başlayaq. Cleveland səyahətimizi başlayaq bu günləri. Cleveland. Periyer. Bizim. Buranın barjomesi de uşaqlar. Hal-hazırda biz, mən deyim də sizə harada. Zahar bir dənə auksiyondan ev alıb. Ev də çox səliqəli ev çıxıb. Biz də otel tutmadıq, gəldi evin içində qaldı. Düzdür, şərait yoxdur. 2 dənə yatmağa yer var, amma yenə də harası 400 dollar, 300 dollar qabaq olurdu. Ceyran da buradadır. Dünən Zahar əlin əzdi burada. Bağlayandı, qaldı arasında. Yəqin bir şey olmaz. Gedək, hədzi. Budur. Hansı bu? Balaca olan. Bu Sərgəli olunsa bunun böyründəki ev kimi olacaqdı yəqinə. Eyni oxşar evlərdir. Belə nə gündə alsın evləri? Pis gündə idi, bunu ötən izləmişik. Qarajında bu maşın var hələ. Doğrudan? Üstündə maşın gəlir. Almışıq maşın. Tors, torpaq var. Hocam aldın içindən maşın çıxdı da. Nə oldu da? Maşın sənə qalır. Maşın sənə qalır, amma o sənə üstünə düşüb problemdir. Ya Allah. Belə bir evdir. O bir dənə nənə vəhmətə gelmişdi. Ödəyə bilməyib. Nənənin iyi deyəsən çıxmayıb burda. İyi gəlir burda. Burada əslində divar bütövü idi. Burada kutni ayrı idi. Biz bunu açdıq. Çünki köhnə evlər bu 50-ci ilin evlərində biraz stilistika fərqli idi. Məsələn, indiki müasir cəmaat xoşdur ki, açıqlıq olsun. Məsələn, dining room, qonaq otağı ilə kutniyanın arasında belə qapılar, divarlar olmasın da. Az qapı olsun da. Obursu evdə nə qədər qapı var? Burada da əslində çoxdur. İndi biz onu azalmağa çalışırıq. Görürsünüz, məsələn, bu ev auksiyondan alınıb onun üçün ki, təmir olunub satılsın. Flip olunsun. Məsələn, yuxarıda konkret çardaq idi, biz onu otağa çeviririk. Bu da evin qiymətini nə qədərsə qalır. Hədzi, bunların özləri bu rəngi seçiblər. Yoxsa bu rəng var idi burada? Bu var idi. Hə, bu var idi, həqiqsən. Hət, bundan da yuxarı var. Hə, bu əslində çardaq idi, amma çox hündür idi, biz ondan istifadə edədik. Bunu insülasiya elədik, elə bir istilik. Buradan otaq çıxacaq, bu üçün. Burada bir dənə otaq olacaq. Oradan da pəncərə olacaq. Bəli, pəncərə olacaq, bir dənə də otaq. Qışan ofis kimi yer çıxacaq. Hə, burası elə bir təmir olunandan sonra yaşayış sahəsi əlavə olunacaq. Məsələn, deyək ki, 120 kvadrat edilsə, bunu da nə bilim 10 kvadrat artıracaq. Yaxşı, indi buna nə qədər pul verimsən bu evə? Mən bu evə olmuşam təqribən 47 minə, sənə 52 minə verəyəm. 52 minə? Təqribən. Qoş, çox yaxşıdır. Amma patoloqa alçaqdır, adam ürəksizdir. Bunu ucə... Burada normaldır. Bu məsələ hədə gəlir, işin, belə deyim də, özəyi budur. Onu eləməsin, prosto evi alıb, yalandan rəyəliyib, sata bilməzsən də o qiymətə. Düzdür. Yəni ki, evin dəyərini qaldıracaq, yəni, belə deyim də... Amma bura biraz elə bir ki, balacadır. Bunu bağlayardım, buradan akoşkanı açardım. Arka kimi. Qabağında oturma, bar kimi. İnşallah bunu eləsin. Şeylər, yəni ki... Baxım, görmə eləyərsən, əqiqəş. Şöyle gördünüz də, yəqin ki... Mənə belə işlər çox maraqlıdır. Yəni ki, aldın, satdın, remontlədin. O vaxtlar Bakıda olanda da mama ilə həmişə biz baxırdık. Mama ilə indi də baxıra belə işlərə. Arada zəmirə, ay rəya, sizin o Kaliforniyada falan yerdə bir dənə ev aldılar, İranlı idi, nə bilim satdı. Hə, çox maraqlı idi, dedim, mən baxa bilmirəm, amma sən bax mənə dinə. O tərəfdə göl var, indi kamerada bilmirəm, ola bilsin, yaxşı görsənməsin. O göl Kanada ilə buranın sərhəddidir, yəni bu göldən o tərəfə Kanadadır, bu tərəfə Amerikadır. Xəritədə üstünüz görsəlim sizə, bu xət, o bölgü xəttidir, sərhəd xəttidir. Biz burada indi, burada Kanadadır. Siz biraz uzaqlaşdırın. Böyle yaxın görürsünüz. Biz burada, bura uşaq Kanada ərazisidir. Burada biz
Gördüğünüz üçün gedirik yolda. Zahar deyir ki, burada bir dənə halal restoran var, o da buradır. Gətirib mənə bura. Burada downtown-a yaxın mərkəzdir. Şəhər belə bulutludur bu günlərə, yəni ki, kamerada hər şey belə seyri düşür, yəni boz düşür. Ona görə, mən bəlkə baxanların bəzən biraz ürəyi sıxıla bilər, bəlkə biraz negativ görsənə bilər. Sıfır bir dənə restoranda da şəxs. Hi. Can I have menu? Can I get the menu, please? Yeah. Will you sit out? Yeah. Can you open? No, that's fine. First time? Yeah, first time. Welcome. Yeah. Çörəyimizi yedi, indi çöldə qəlyan seçməyə çıxmışıq. Elə maraqlı çöldə. Haçan da belə çöldə oturmuruq, hə? İndi qəlyan gəlir. Ürək dincəlmək momentlərdə, sabahdan mən gedirəm, həzi qalır tək. Nəyəcəksən həzi tək işlə burada? İşləyəcəm. İşlə, işlə. Aaa, mən səni də ləncidirdim. Evi, nə olar? Xoşu gəlmir də bu mənim həyat tərzimdən də. Mən çox komfortu xoşlayıram, o da ki, çox... Diskomfortu xoşlayır. Amma yollaşırıq da fitər edir. Həmini... Beşinç. Bəli. Artıq bir iki nəfər istəyən var, görə hesaba göstərə bilirim. Mənim ayağım yüngüldür, həzi bilirsən də. 100% məşədi ayağım. Bəli, bəli. Burada çay necə gəlir burada? Belə pesok gəlir. Stakanları görürsünüz. Bura hansı millətin restoranıdır? Buranın yəsi Fərəstinlidir ki, çox tanışmadım. Çay da belə gəlir. 20 il olur. Çay da belə gəlir. Vay, çayı dağıtdım görürsün. Bəh, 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 bəh. Bu rəngi. Hər şeyin dərmanı, çay. O, döşəyi yer. Nuş olsun, hər şeydir. Sağ ol. Ağır. Mani kiçik yerdir. Burada gir ayaqqabılar çıxarır, çünki ucu bu hazırdır. Buna sabah gəlib baxacaqlar. Hə? Yərəyə götürmək. Xeyr olsun, hər şeydir. Bu ucu hazırdır, hə? Bu ev hazırdır, tamam hazırdır. Fotolar çəkilib və gün sabah icarəyə gedirdim. İcarəyə neçə gedəcək? Biz icarəyə 1300 dolara fikirləşmişik. Ola bilər, biraz bazarlaşıram, 1250-yə düşəyələr. Bu evin birinci videosu məndə var. Doğrudan, hə bunu verərsən də. Verərsən. Evi gəzək. Evi gəzək. O kuhnya təzədir, təqdən. Burada görsən nə vəziyyəti. Bunlar hamısını təzə alıb olmuşsun. Qəşən hamamız var. Hamamı da sırdan demək ki. Məncə hədisən heç bununla negotiation eləməli, bunu öz qiymətinə ver. Hə, yataq kimi istifadə eləyə bilir. Burada bir hamam da olmalıdır. Burada yaşasaydım, mən 100% kompüter üstə olma qoyacaqdım. Bu da buna deyirlər, yarım half bath, yəni hamam yoxdur, yəni duşu boyda belə deyək. Ehtiyacı qarşılayan otaq. Yəni gecə... Dırdın, gedmirsən aşağı. Yenə də cırıldayır, yenə də normaldır deyəcəksə. Buram normaldır. Mən eşitdim İrandan ki, siz Bakıdansız, köşdüm yəqin Azərbaycan, bəlkə çoxdan, prosto əslimiz Bakılıdır, bəzi belə adam. Al, mən əslim Bakılı Qubalı. Şeyni, Brit deyək, tamam, o toz Azərbaycan. Qubalı, Qubalı, Qubada mənim olacaq. Nənənin babam evə yerləyək ki, qalıb orada. Hə? Bakıya getdiniz, nədə təsirat bağışladı Bakı sizə? Çox şokda gəlmişəm. Yəni, yaxşı şok idi. Yaxşı tərəfində. Doğrudan? Çox dəyişim. Yaxşı idi Bakı. Çox dəyişim. Nə qədər qaldınız Bakıda? 2 həftə. 2 həftə? 2 həftə yaxşıdır. 2 həftə də az idi. Az idi. 2 həftə az idi. Test keçdi. Ailə ilə gedmişdiniz, yaxşı tək gedmişdiniz. Burada necədir? İş yüz, yəni ki, həyat? Lab yaxşı. Ustalıq yaxşıdır burada. Tək işləyirsiniz, yoxsa kömək eləyən var? Adam briqadadır, var. Var, briqadadan işləyirsiniz, tək də işləyirsiniz. Qapıları, zavar ələdi, çox qəşəm. Biz onu çəkmişik, paylaşacaq, baxarsınız istəsiniz. Sizə bir dənə belə sual verim də. Bizə yazırlar ki, usta kimi gəlib burada işləmək istəyirlər də yəni. İndi tutaq ki, onlar green cardsız işləyə bilməyəcəklər. Bir nəfər tutaq ki, green card tutdu, gəldi bura. Ondan nə məsləhət görərdiniz? Yəni, necə başlasın, nədən başlasın? Ya geçsin nəysə, kimisə yanında işləsin, yoxsa lisensiya alsın? Biraz işləsin, bir balaca, bir ildir, bir il özünə yer öyləsin. Aha.
tanış-duruşlar hamısı. Ondan sonra yaxşı olacaq iş. İş gətirirdi, bir neçə işdən sonra. Sən birinci işi elədin yaxşı, klientlərlə danışdın. Məsəl üçün, ağır-ağır danışma sən də. Sən dedik, bir şey balaca elə, bunu elə, eləyəsən. Ondan sonra bir balaca adın çıxacaq. Ondan sonra da yavaş-yavaş adından çıxacaq. Yəni, əvvəl-əvvəl nə dedilərsə, gəlir razılaşıb eləyəsən. Məni hamı tanıyır burada, kimdir desən, hamı tanıyır. Mən nə qədər adamla görüşmüşəm, əlaqəsiz. Onu hamı tanıyır. Deməli, yaxşıdır, işləriniz yaxşıdır. Bir tərəfdən yaxşı tanıyırlar, bir tərəfdən deyib, biz də bir balaca bilirlər. Ya, ustanın həmişə alınan işləri də olur, alınmayan da. Mən özüm də 10 il usta işləmişəm Bakıda. Məsəl üçün, adamlar var ki, maske donurlardır. Haa, o mənada, hə? O mənada. Dözülsən, dözülsən, axırda batdıysan, cilsən, bəsdir, hə, bu şey. Hə, də biz tərəflər biraz belə çox şey eləyə bilmir, də dözə bilmir belə şeylərə. Başa düşürəm sizi. Lisensiya alırlar belə işlər üçün, yoxsa? Lisensiya, məsəl üçün, lisensiya var. Bilmirəm ki, mən... Elektrik işinə mütləq lisensiya. Elektrik işinə oxumalısan. Sən 4 ilə yaxın oxuyursan, 4 il sənin, məsəl üçün, lisensin var, işləməlisən onun yanında. Ondan sonra sənə bir qol çəkəcək, sonra... Yəni, universitet tutarsan, 4 il. 8 il. Oy, 8 ilə elektrik olsa. Sonra nə işləyirsən, lisensiya lazım? Prost, mən istəyirəm ki, bilsinlər, lisensiya... Lisensiya, məsəl üçün, santexniklıq, məsəl üçün, o evlər dikirlər də, təzədən. Aha. Onda lazımdır ki, bilmiyəm. Всё, да, можно. Aha. Məsəl üçün, o, sən builder lazımdır, builder license. Aha. The builder license, onu mən tərcümünü bilmirəm. Tikinci icazəsi. Onu oxumalısın. Ev tikmək üçün. Ev tikmək üçün. Sənə elə belə verə bilməyəcəklər. Məsəl üçün, 1-2 ili oxuyursan, ondan sonra siz kiminsə kampaniyada işləməlisən, verməlidir sənə lisensiya. Mebel ustası, məsələn, evlənirsən, gəlir mebel falan, quraşır, kunya mebel. Ona, məsəl üçün, ona lazımdır. Sən bilirsən də, Kitaydan gəlir nazar. Onu quraşdırmaq üçün sənə lisensiya ya nəsə bir şey lazımdır. Nə lazımdır? Prosto təcrübəvi göstərməlisən. Sən onu göstərməlisən, sən necə ustasın bu tabiyyətdir. Bəs, məsələn, santexnika evin içində nəsə turbanı çəkir ya nəsə eləyir? Onu da adın olmalıdır. Hələ belə sən o yoldan çağırmacaqlar. Ona, məsələn, üçün hazır burada oxumalısan, bilməlisən, yoxsa hələ... Mən məsəl üçün oxumamışam heç nə. Amma bilirsiniz. Hər şey bilirəm. Ha, əla. Lisensiyalı adamlar, onlar isə məsəl üçün mən ucuz eləyirəm bir balaca. Lisensiyalı işləyənlər 100 dolar saatına işləyirəm. Ha, biraz baha işləyirəm. Məsəl üçün, çağırmayacaq lisensiyalı onlar. Çağıracaqlar. Sizi çağıracaq. Bizi çağıracaq. Məsəl üçün məni. Məsəl üçün, oxumaq yaxşıdır burada. Heç vaxt gec deyil. Məsəl üçün, məktəbə girirsən, oxuyanlar, 50 yaşında, 60 yaşında adamlar oxuyurlar. Oxuyurlar, hə? Siz neçə ildir burada yaşıyorsunuz, Amerikada? 18 ildə Amerikada yaşıyorsunuz. Neçə yaşında gəlmişsiniz bura? 21. 21 yaşında. Gələndən hələ bu işlə məşğul olsunuz? Gələndən, məsəl üçün, hər şey canlanırdır da. Məsəl üçün, bir gün mən xoşum gəlmədi, işdən getdim başqa işə. Ancaq belə, Berençin danışaq. Bir 3 il Berençinlərlə işləyirdim, sonra təzə tikinlici evlərlə. Yeni evlərlə. Yeni evlərlə. Başladı işləməyə. Tanış var idi bura gələndə, kimsə tanış var idi. Mənim bacım yoldaşınla uşaqlar. Haa, burada. Haa, nə yaxşı. Tək gəlməm, yəni tək olmamış. Onlar biz yol göstəriblər, çox yol göstəriblər, hamısı işləyir. Amerikada işləmək lazımdır. Burada əsas odur ki... Yük olmaq lazımdır burada, işləmək lazımdır. Ondan önce bəzilə deyir ki, Amerika ağacda dollar. Dollar. Yoxdur. Biz də kanalda həmişə onu istəyirik, deyək ki... İşləmək lazımdır. İşləmək lazımdır. Yəni, deyirlər, işləyəndə bacarana qurban. Bacarana can qurban. Amerika vətəndaşı. Azərbaycana Amerika vətəndaşı kimi gedirsiniz? Azərbaycana? Necə oldu? Məsəl üçün,
bir yaxınlı da vətəndaşlıq Amerikan olmuşam. Çoxdan eləmirdim. Hə, saxlayırdım. Hə, saxlayırdım. Hələ bir saxlayırdım, istəmirdim bunu. Məcbur eləmək lazım idi, ona görə elədim. Hə, uşaq var. Uşağım var burada. Hə, neçə yaşları var? 10. Bir dənə uşaq, oğlan. Bir dənə oğlan, Allah saxlasın, Allah saxlasın. Adı nədir? Onun adı David. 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 Hə, bizdə David, hə, David. Əla. David deyə o, David, mənim atam adını deyəmişəm. Hə, Allah saxlasın. Əla, çox şad oldu sizinlə görüşməyəcə. Çox qəşəm məlumatlar verdiniz bizə. Vaxt olar inşallah, bəlkə olar. Görüşərik. Biz sizə yazarıq, vaxtınız olar, gələrsiniz axşam. Sizin onlara götürüm də mən.